Müqəddəs Mərkəzin ilk mövzu sınavı ilk öncə birdən beşə qədər bizim dinləmə mətnimiz gəlir və dinləmə mətnində hər zaman dinləmədən öncə hər zaman birdən beşə qədər suallarla tanış olun. Mütləq və mütləq şəkildə onları oxumaq lazımdır. Əks halda sizin üçün çox çətin olacaq. Çünki dediyim kimi, məsəl üçün, üçüncü sualı götürək, burada bir cümlədə onu tamamlamaq lazımdır. Mən artıq bu sualların tanış olandan sonra, yəni bizə 2 dəqiqə vaxt verir onu oxumaq üçün, yəni mən 1-2 dəqiqə onu oxuyandan sonra artıq dinləmə səsləndirəndə, mən bilərəm bu üçüncü cümlə bizdə mətnin əvvəlində idi, sonunda idi, yoxsa ortasında deyilirdi deyə. Ona görə mütləq və mütləq şəkildə biz suallarla tanış olmalıyıq. Əks halda bizim üçün çox çətin olacaq. Прослушайте текст и выполните задание. Азербайджанский ковер. Азербайджанский ковер – термин, используемый для обозначения различных типов ковров. Среди азербайджанских ковров выделяют бакинские, кенджинские, казахские, шерванские, шамахинские, карабахские, кубинские, ардебильские и тебризские. Большинство западных авторов, как правило, относят ковры, вытканные в иранском Азербайджане, к иранским, а ковры, вытканные в Азербайджане и районах компактного проживания азербайджанцев, к кавказским. В XIX веке на Кавказе ковроделие было распространено в основном в Восточном Закавказье. Ковроделие других народов имело меньшую значимость. Джордж Форд в своем исследовании истории и традиционных орнаментов восточных ковров отмечал, что хотя ковры сейчас производят в Дагестане, Грузии и Армении, но настоящей родиной российско-кавказских ковров остается Азербайджан. Старинные азербайджанские ковры хранятся в Белом доме, Государственном департаменте США и во многих музеях мира, включая Азербайджанский государственный музей ковра и народно-прикладного искусства в Баку, музей изящных искусств в Бостоне, музей искусств Филадельфии, Лувр в Париже, музей Виктории и Альберта в Лондоне, Эрмитаж, Ватикан и так далее. Deyir, prослушайте текст и выполните задание от 1 до 5, yəni 1-dən 5-ə qədər. Və mütləq və mütləq şəkildə suallara fikir verin. Məsələn, birinci sualda bizə yazılıb ukazıcılışın artığı, yəni bizdə göstərilən. Yəni bu cümləni tamamlayandan sonra bütün variantlar orada işlənir, amma bir variant işlənilmir. Və birinci sualın cavabı bizdə C variantı, Brüsseli işlənilməmişdi orada. İkinci sualı, zabıt nə avtor atmosfer kavrubut kınıv Azərbaycan rayonu kapatma prajivani Azərbaycansıb. Kafkas kim? Dileme metinde dediğim gibi, bak yine bu cümlede yani devamını Kırk Kafkas kimidir. Üçüncü cümlede Zirnansın ve Kırk Kafkas'ı kavradiyle bu arası basitinin olasına bunun. Demek üçüncü sualın cevabı bizden bu basitinin Zakafkas'ı. Dediğim gibi bu ülkelerin adları seslendirilebilir dinleme metnimizde ama dikkatli olmak lazımdır. Bu cümlenin sonunu tamamlamak için. Bizdə üçüncü sualın cavabı A variantıdır. Dörddə, adın istəyirdikçə atmı çalışdığınızda eşir odin rasiski kafkaski kavrov. Astayotsa Azerbaycan. Dördün cavabı da bizdə D'dir. Beşdə, şto Niverna? Baxın, doğru deyil. Burada diqqətli olun. Verna, Niverna. Yəni, çünki dediyim kimi, yəni bu cümlənin tamamını, yəni bunlar hamısı işlənilmişdi, amma bir variant işlənilməmişdi. Ona görə burada bütün variantlar işlənmiş. Sadəcə 5-ci sualda Y variantı işlənilməmişdi. Ona görə sizə Azərbaycan Skavrovicilər İbakinski, Gencizki, Kazaski, Şirvanski, Şirvakinski, Qarabağski, Ardibilski, Tebrizki ama Y variantı səsləndirilməmişdi deyə ona görə 5-də Y variantıdır səhv olan. Прочитайте текст и выполните задание от 6 до 6, 10. Yəni bizim 2 dənə mətnimiz var dinləmə mətnindən sonra 6-dan 10-a qədər və 11-dən 15-ə qədər 2 mətndir. Bir mətn bəzən daha çətin olur, biri daha rahat olur, amma bu bizim ilk mövzu sınavımızdır. Yəni o qədər də çətin deyil. Və hər bir mətndə bir sual, məsəl üçün birinci mətndə 6-cı sual 6-1, 6-2, 6-3, 6-4-dür. Verna, Niverna doğru deyil. Bu 4 variantın 4-ünü də doğru yazsınız, 1 bal əldə edirsiniz. 3-ün doğru yazsınız, 0-dan 5 bal, amma 2 dənə doğru 2 dənə səhv artıq heç bir bal əldə etmirsiniz. Hər zaman deyirəm, mətni ehtiyac yoxdur oxumağa uşaqlara. Çünki yəni əgər siz tərcüməni bilmirsə, ehtiyac yoxdur oxumağa. Və dediyim kimi başlayır axtarmağa.
Uşaqlara deyirəm 7, 8, 9, 10-u başlayın axtarmağa, sonra qayıdın 6, 1, 6, 2, 6, 3. Çünki artıq mən bu sualların cavablarını axtarmış olandan sonra bu mətni bir dəfə, bir neçə dəfə oxumuş olurum və belə daha rahat olur. Gəlin 7-yə baxaq. 7 deyir ki, Посетитель отказался от подного ему жареного картофеля, потому что, bakın bu cümle metin neyle birinci abzatındadır, потому что брусочки нарезаны были слишком толсто. Ona göre bizde 7. variantın cevabı A variantıdır. 8'de de Kram открыл restoran, yani her zaman dikkatle test et metnini okumaya çalışın ve burada da bizde bakın dış ve sosyal adım kadu Kram открыл variant, ona göre 8'de de bizde variantıdır dış ve sosyal adım kadu. 9'a baxaq. Slovo blüdo tekst yazına çayıt nə? D variantıdır. Prigotovina blüdo, yəni hazırlanmış, hazır olan bir yeməkdir. Belə bir suallar test mətnlərə düşür. Onda deyir, ukажите неверную утверждение, yəni olmayan, yəni mətndə ola bilsin bu cümlə var, amma hansı bir söz, yəni səhv verilir. Ona görə daha diqqətli lazımdır olmaq. Bizdə variant 1 və 4-dür. Gəlin birinin nə olaraq birə baxaq. Chips bu deyir, только из картофеля. Amma bizdən mətnin baxın sonunda burada deyir ki, появились чипсы из моркови, свеклы, редьки, ну и так далее. Поэтому, yəni bu bizdə saf variant deyil. Yəni sadəcə kartofeldən olmur. İki dənə istəyirsiniz baxaq. Yəni çünki biz dedik ki, 1 ilə 4 cavab, amma iki dənə olaraq baxaq. Kartofelin çipsi были приготовлены впервые в штате Нью-Йорк. Yəni baxın burada deyir ki, впервые приготовили картофель чипсы в штат Нью-Йорк. Ona görə bu doğru cavabdır. 4-ə baxaq. 4-də bizdə deyir ki, deməli buradaydı bizim mətnimiz. 4-də deyir ki, kartofel çipsi первый приготовил светлокожий повар. Ama burada deyirdi ki, первый приготовил чипсы темнокожий şef oldu. Yani Türk dərili ama orada açıq dərili diye. Ona göre o da bizde sertti. Demek ki onda bizde oldu 1 ve 4. Qaydırı 6 1'e. 6 1'de deyip ki Tiş ve Sır Şişe Tungadı restoran. Bayağı biz bunu okumuştuk. Bakın bu cümle bizde burada da. Ona göre 6 1 bizde A variantıdır. 2'de 6 2 kram nastrik kartofi lomtiki pasıbıq prisıbıq ıx saxıram. Mətnin bakın birinci abzasına bakın. Kram nastrik kartofi lomtikam bu manu talşin. İkisi bu ona göre 6-2 bizde B variantıdır. Sertti. 6-3'de 24 Ağustos 1853 George Crumb prigotovil kartofilini. Baxaq bu həqiqətən də bizdə beləydi. Baxın 24 Ağustos 1853 prigotovil kartofil çiftisi. Ona göre bizdə 6-3 doğrudur A variantıdır. 6-4'e bakar. Не быстро саратовские чешуйки завоевали популярность и стали первым блюдом заведений. Bakın burada deyir вскоре, yani artık tezliyle. Ama burada deyir не быстро, yani çok da süratli olmamıştı. Ona göre 6-4 bizde B variantıdır. Geçir ikinci mətnimizə. İkinci mətnimiz 7 abzasından ibarətdir. Dediyim kimi yenə də 11-dən 15-ə qədər mətnin suallarıdır. Gəlin başlayaq hələ 12-dən. Deyir, məntiq ardıcıl bunları yerləşdirin. Mən hər zaman, baxın bizdə 12 daha variant adı. Ama gelin yoxlayaq. Bakın birinci cümle 3'dü de. Uzeyra Qacıbekov şikayet asnamasıyla Azerbaycan Spor Birliği Şkolu. Gelin baxaq. Bakın elə birinci cümle bizde buradan başlayır. Ona göre matematik olarak bütün variantlar bizde düşür. Sadece mən aynen Y'ye bakırım. Y'de de bizde 1'di ama A'da bizde 3'den sonra 2'di. 2'ye bakar aşınmalı olan Yevlət Posledni Operiyatı Uzeyra Qacıbekova. Ve burada da dediğim kimi yine de bakın vardı Yevlət Posledni Operiyatı. Gəlin yenə də A variantı da doğru variant ama Y'ye de baxaq 3'dən sonra 1'dir. 1'dədir et film papazəli satıcı stranı. Baxın bu 3. abzasada ona göre otomatik olarak 12 bizdə A olur. Gəlin 13'e baxaq. 13'de bizdə nə istəyir? 13'de deyir ki premieri aşılmalı sıstayalı. Nə vaxt? Sıstayalı sana o nas. Premieri maşıl alalan malalan sıstayalı. Deməli premieri maşıl. Baxın sıstayalı 1918'in qadı. Ona göre bizdə 13'de B variantıdır. 14'te какое слово текст имеет значение переводить речевую часть звукового кинофильма на другой язык? Yani başka bir dile həmin sesli kinofilmin sesini tercüme etmek, dublaj etmek, yani dublировать olur. Ona göre 14'te B variantıdır. Dəlişi 15'te bizde 3-5'te doğru olmayan 3'e başa ekranizasiya aşınmalı olan bu organizovanı po ukazaniyu Lenina. Ama mətində bizde deyir ki baxın, ekranizasiya Arşın Malalana bula po ukazaniyu Stalina. Ona göre o bizdə səhvdir. 5'e de baxaq. Bir novi cvetni variant bul snyat 1945 году. Ama burada baxın,
Özel araşdırma alan 1945-ci ilə aiddir, amma Novotvet Novariant, baxın, Novotvet Novariant 1965-ci qadıl. Bu ayda müxtəlif variantdır. O da bizdə 3 ilə 5 səhvdir. Gəldi 11-1-ə. 11-1-də deyir ki, araşdırma alan, bu ayda 1913-ci qadıl. 11-1-də yazılmışdı 1913-cü ildə. Baxın, ana bula nafisına 1913-cü qadıl. Ona görə bu da doğrudur. Sonra 11-2 первоначальная картина не была одобрена советской цензурой и прокат ее был запрещен. Гелен Бахах, Вики, первоначальная картина была, изначальная картина была не одобрена советской цензурой. Он говорит, 11-2 да бизде, эйн шейди, добрый джавапты. 11-3 Бахах, фильм «Ашин Малалан» поступил на прокат и не получил сталинскую премию. Ама бурда язлык ки, получил сталинскую премию, он говорит, 11-3 бизде, сэф варианты были. 11-4'e de bakar. Только Sovet Mütevizu film просмотрели менее 16 milyonu зрителей. Ama burada bayağı metni görmüştü. Более 16. Только Sovet Mütevizu просмотрели более 16 milyonu зрителей. Ona göre 11-4'de bizde B variantıdır. Metinlerden sonra 16. sual bizde gramatikadır. Ukarıcı predложение, где выделено слово употребляет переносным значением. Yani mecazi mənada istifadə olunmuş, işaret edilmiş sözler. Tazine karari, həqiqi mənada. Zalatı manyatı. Qızıl sikkələr, bu da həqiqi mənadadır. Bu sotnə dama hündür əblər, bu da bronzlu monetdir, bu da bürünc sikkələrdir. Ona görə bizdə A variantı gəlir, Rikaçi çod qrustiyid, yəni çay axır və kədərlərini olur. Bu da bizdə olur məcazi mənada variant A olur. 17-yə gəlin baxaq. 17-də deyir ki, bu qarşıda yaşayıb qıbı bir vizinin soğuğu, bu paronidir. Vraç zubunun diş həkimi bu doğrudur. Vraç kojnun dəri həkimi. Kojnun ola bilməz, dəridən deməkdir. Divanda kojna yox, kojna olur, çünki dəridən olan. Magazin produktovu, yəni ərzaq mağazası. Çilavek abiçivi ya da abidni. Abidni söz ola bilər, yəni incidən bir söz. Amma abiçivi çilavek, yəni küsəyən insan. Ona görə 17-də bizdə səhv Y variantıdır. 18-də atalar sözünü biz tamamlayırıq. Lütfü, bedne, mutlis, kem, bagat, glupis. Atalar sözü bütün kitabların sonlarında var, yəni magistratura hazırlaşmaq üçün. Ona görə mütləq və mütləq şəkildə bu daha rahat atalar sözüdür. Bunları əzbərləmək lazımdır. Məcazi mənada hansı söz birləşmələrdə istifadə olunub? Bizdə burada 19-da B variantıdır. 1, 3, 5, karot qəbisiyədə qısa bir söhbət, sonra karot qayıtma şeyini qısa münasibət, 5 də karot qayıtma qısa günlər. Amma karot qayıtma qısa rimin, yəni bu həqiqidir, karot qayıtma qısa şalvar həqiqidir, karot qayıtma bu da qısa ətək, o da həqiqidir. Ona görə 19-da bizdə B variantıdır, 20-yə gəlirik. Bu karşıda bir предложение лишнее для данного контекста. Cümleler size verilip лишнее yani artığı bu həmin verilmiş kontekst için. Kontekstte çok vaxtı cümleler olur ama bir tane cümle biraz uygun olmuyor həmin o kontekste. Dediğim ki burada bakın deyip ki это положил начало университетскому образованию. Yani başlangıcı koydu. Üniversiteden söhbət gedir. İki de первый университет России считается Государственный университет, yani ilk Москва Devlet Üniversitesi sayılır. Yani de üniversiteden söhbət gedir. Zaniyeti здесь проводились нерегулярно, поэтому этот университет был закрыт. Yani dersler burada qaydalı olarak keçilmirdi. Ona göre bu universitet bağlandı. İlk universitet Rusya'da, Sankt-Peterburg'da açılmıştı. Ama 5'te deyil ki, начале 20 века подготовки квалифицированных кадров играли большую роль гимназии училища. Burada artık gimnaziya ve училищесine söhbət gedir. Ona göre bu 20'de bizde A variantı 5 yanlıştı bu həmin verilmiş kontekst için. Ve dediğim gibi bu bizde geçen yıl ilk imtihanı düşmüş suallardan biriydi. Bazen de olabilirsin ki yani bütün cümlelerde həmin söz istifadə olunsun. Məsəl üçün bir dəfə belə bir vardı ki, çaydan söhbət gedirdi. Çayın yaradıcılığı, sonra onun faydalı xüsusiyyətləri vesaire. Lakin ama bir cümlede deyir ki, nənə çay süzdü. Ona görə orada artık o cümle səhv idi, nənə çay süzdü. Çünkü burada artık yaradıcılıqdan söhbət getmirdi. Belə, 21-də atı çay işi soğur. Məhkiz naqına gördüz variantla bilin ki, kişi cinsi, qadın cinsi istəyir. Dediyim kimi, yenə də bu cədvəldir. Bunu əzbərləmə lazımdır. Dol çiya anamaya, novi çiya anamaya, kakter çey omoy, jizm çiya anamaya, detal çiya anamaya. Burada variant C-dir. Dediyim kimi, cədvəldir de əzbərləmə lazımdır. Bəzi qaydalar var ki, hansılar ki, kömək olur, onlar axtarma, ama əksər halda biz onları əzbərləməliyik. 21-də bizdə C variantıdır. 22-yə gəlir. Neverness slavısı işlə, doğru olmayan söz birləşmələri. Холодный день, yani soyuq gün. День kişi cinsi, ona göre холодный, какой, doğrudur. Большая ценность, ценность чья, она моя, какая большая, doğrudur. Спортивный день, день чей, он мой, kişi cinsidir. Спортивный день, серпуз 22'de C'de, понятливый человек, читательский бу да tam doğrudur. Ona göre 22'de C variantı serpdir. Ukarşı slava, спротивоположность значения.
пологий крутой, подлинный подделка и так далее. Burada вариант bizde 1, 2 ve 4'tü. Çünkü пологий крутой, dik ve dediğim kimi düz olandı antonim olur. Podlinik patelka, podlinik yani bunun əsli patelkası artık saxtası. Likvat ikisi de sevilmək. Pavilivat ve pavinovat. Pavilivat əmr verir. Pavinovat əmrə tabi olma. Müslitil müdret, mütəfəkkir. Yani çok ağlı insanlara deyirlər. Ona göre bizde əks mənalı sözler bir oldu. 2 oldu ve 4 oldu. 24'te metin yaratmak lazımdı. Metinde dediğim gibi her zaman dikkatli olmak lazımdı. 24, 23, 24, 25 bizde açık suallardılar. Ve 24'te bakın ben birine başlayabilmem metin değil. Burada, harda yani bilmem harda ya da 5'ine başlayabilmem. Yazıcı, hansı yazıcının söhbət gedir. Bizde burada variantlar 3'ine başlayır. Lev Nikolay Tolstoy Radilsa. Sonra 4 olur. Yani Pamatri, yani ana tarafından onun qohumuydu Puşkinin. Sonra yine de dekabristlerin bazılarının onunla qohumluğu var idi. Ona göre bizde 3, 4, 5 olur. 5'ten sonra 2 gelir. Biyasna Polyanin Tolstoy video как практикал жизнь трудового народа. Yani Tolstoy gördü, necə əməksevər halkın həyatı necə keçirdi və burada artıq bir olur avtomatik olaraq axırda. Uslyushimnogo narodnykh skazok pesen, yani işitdi, dinlədi çoxlu xalq mahnıları və nağılları və mahnıları. Ona görə avtomatik olaraq bizdə bu variantda olur 3, 4, 5, 2, 1. Və gəldi sonuncu sastav dialog, dialog yaradın. Что вы делаете в воскресенье вечером? Ne yiyorsunuz akşam, bazar günü? 25'te bizde birine başlayır. Bir mi idem na konsert? Konserde gedirik. Kuda paydıyor ki, hara gedersiz? Konsertin zal Crystal Hall. Sonra 3 olur. Ve deyir, İktop programı, yani programda kimdir? Naş estradın zvezdi, bizim estrad ulduzlarımızdır. Ona göre burada automatik olarak olur 1, 3, 4. Öyle.